Yaşadığımız reallıqlar, üzləşdiyimiz hadisələr çoxlu suallar doğurur. Baxmayaraq ki, bu dünyada informasiya bolluğu var, çevrəmizdə müxtəlif məzmunlu informasiyalar dolaşır. Amma bunlarla yanaşı yenə də suallar çoxdur. Bax, ə, əhalinin sosial müdafiəsi Nazirliyinin ə, ə, ərsiyə gətirdiyi, başlamaq istədiyi internet televiziyasının meydana çıxmasını şərtləndirən vacib olan bu cəhətdir. Çünki sosial ə, məsələlər elədir ki, hər gün, hər dəqiqə biz orada xeyli suallarla qarşılaşıırıq. Bax, o sualları cavablandırmaq, insanlara təsəlli vermək, bilmədiklərini izah eləmək, yaranan suallara cavab vermək bu televiziyanın əsas məqsədi olacaq. Mən çox sevinirəm ki, dövlət qurumu ə parpo kontenti əhatə edən, bu məzmunu ifadə edən belə bir internet resursu yaradır. Yaradır və həm də onu çox bacarıqlı, peşəkar insanlar çalışdırırlar. Mən e, nazirlikdən e, bu internet televiziyasının əməkdaşlarına da, peşəkar kollektivinə də uğurlar arzulayıram. Çünki atılan addım hamısı insanlara, onların mənafeyinə, marağına, sosial rifahına xidmət eləyir. Uğurlar arzulayıram.